Əlamətlər var ki, biz onu gözlə görə bilərik. Amma bəzi əlamətlər var, çox gözəl qeyd elədiniz ki, bir çox xəstəliklər məhz ət vasitəsilə insana yoluxur. Mən buna salmonellanı, bağırsaq çöplərini, stafilokokus, digər xəstəliklər var ki, onlar məhz ətdən yoluxa bilər. Bu həm xəstə heyvandan da yoluxa bilər, həm də ətin dediyiniz o kəsilmə zamanı paylanılana qədər düzgün şəraitdə saxlanılmamasından və yaxud da ola bilər ki, yüksək temperaturda saxlayıblar, ətin rəngi ondan da dəyişə bilər. Mütləq birinci ona diqqət etməliyik ki, yəni hardan qəbul edirik, necə qəbul edirik, anında, zamanında o bizə çatsın. Və yaxud da ki, artıq bilmiriksə, təbii ki, rəngindən bilməliyik. Biz bilirik ki, mal əti nisbətən qırmızıya çalır rəngi, ancaq qoyununki biraz tünt rəngə. Təbii ki, bunun içində artıq bərkimələr varsa və yaxud hər hansı belə xallar varsa ətdə və yaxud əllə toxunduqda görürük ki, batır qalır, yerində çökəklik yaranır. Bu artıq köhnə ətdir və yaxud xəstə heyvanın əti ola bilər ki, o da ola bilər. Və ən əsas məsələdə ki, ətin yağlı hissələri var ki, bu ən çox sağlamlığa ziyan verir, xüsusilə də 30 yaşdan yuxarı insanlarda ətin yağlı hissələrin mümkün qədər az istifadə etmək lazımdır. Hətta düşünün ki, o ətin o yağlı hissələrini kəsib atırıqsa belə, ətin özündə 20%-ə qədər yağlılıq var. Ona görə bu məqamlara da diqqət eləmək lazımdır. Bir də qoyun yoxsa mal əti hansı da...